Hansı cümlədə əlavə cümlənin baş üzvünə aiddir? Kəndə, Quzanlıya ailəmizlə birgə gedirik. Burada əlavəmiz Quzanlıya sözüdür və yer zərfliyinin əlavəsidir. Kəlbəcərdə inşaat işləri, yəni yenidən qurma fəaliyyəti davam edir. Yenidən qurma fəaliyyəti bizim əlavəmizdir. İnşaat işləri mübtədadır və həmin mübtədanı izah edir. Deməli, əlavəmiz baş üzvə aiddir. Cavabımız bu variant olur. Digər variantda isə əlavə yox, həmcins üzvlər və ümumiləşdirici söz görürük. Dağları, dərələri, çayları, bir sözlə təbiət qoynunu sevirik. Təbiət qoyunu burada ümumiləşdirici sözdür, əlavə deyil. Artıq şad xəbərlər, yəni qələbə xəbərləri eşidirik. Burada əlavəmiz var, qələbə xəbərləri, amma cümlənin tamamlığına aiddir. Xəbərləri eşidirik, qeyri-müəyyən təsirli halla ifadə olunub. Tarix müəllimimiz Şirxan bu mövzunu, İrəvan tarixini çox araşdırıb. Burada da əlavəmiz İrəvan tarixidir və tamamlığın əlavəsidir.